Hörmətli Rövşən müəllim gətirib onu burada qoyub komissiyanın sədri. Ha, bizim elə bir 28 il qazımızı bəri bax. Burada mən istifadə eləmədiyim qazı Eldar basıb yeyib. Gətirib təzədən bu qurdu qoyuna nəyə tapşırırsan? Pensioner kişidir, 35 ildir qazda işləyib. Bir 700 balından Azərbaycanda uşaqlar məktəb qutarıb, qəbul olub. Gəlsin onları gətsin qoysun da bu qoca adamları bu korrupsiyonerləri təzədən gətirib bu o mənim şərtimə baxacaq. Orada bizə nə xeyri var onun? Füzuli rayonundan məcburi köçkün olan Əlşad Şirinov qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən şikayətçidir. Füzuli rayonu işğal olunandan sonra ailəsi ilə Beyləqan rayonunda məskunlaşan Əlşad Şirinov bildirir ki, məcburi köçkünlər üçün tikilmiş binalarda ətrafdakı hər kəsə, hətta qohumlarına da ev verilib, amma ona ev verilməsindən hər cür bəhanələrlə imtina olunur. Əlşad Şirinov dəfələrlə Qaçqın.com rəhbərliyinə müraciət etsə də, onun məsələsinə baxılmır. Mən qardaşım, 1992-ci ildən 22 fevral Füzuli rayonu yuxarı versiyyəkəndə kəndimiz işğal olunur. Bax, bu şərait, bu baraqları gelib tapmışıq, gəlib məskunlaşmışıq burada. Mənlə bütün kəndçim, qohumlarım, bacım, qardaşım, əmim uşaqları, hamımız bir yerdə 93-cü ildən bugünə kimi burada yaşayırıq. İndiyə kimi cənab prezidentin son dekabr ayında məcburi köçkünlərə ayırdığı tikdiyi evlərdən bizim burada yaşayan bütün hamımızı, qohum əqrəbəni, yəni burada yaşayanların hamısını köçürtdülər. Mənə köçürtmədilər. Dedi ki, sizin yoldaşının adında ev var. Mən dedim, qardaş, burada o qədər elə adamlar var ki, adına ev var, get yoxla, bəs komissiyasan. Sən yaradılar ki, komissiya, get gör o, mənim adıma, yoldaşımın adında ölən evdə kim yaşayır? Nə idi onu da demədi, get, mənlik görür, belədir, bu, aparat rəhbəridir, bu, yəni də Qaçqın.com-da bu komissiyanın sədridir. Getdim yanına, dedim Eldar müəllim, bəs dedi get evində olan kimin adınadır, evi çıxart, ondan da gəl verin. Mən də getdim, çağırdım ev yəsi, dedim qardaş, sizə görə mənə ev olunmur, düşmür. Gəlin, evinizi çıxardım, çıxartdılar öz adlarına. Gəldim, axşam getdim Eldar müəllimin qəbuluna, getdim qəbuluna, girdim, dedi yox, bu sənin aldığın, getdim Əmlak Komitəsindən də arayış aldım ki, sənin adın ev yoxdur. Dedi yox, bu arayış düzgün yazılmıyor, ged o arayışı, dəyiş ki, vahşiyə sənin adın olub. Dedim, deyə yaxşı, sən o formanın birini verməyənə gedim heylalım, deməz sonra hansı arayışdan söhbət gedir. Eldar müəllim kimdir? Eldar müəllim Qaçqın.com-da aparat rəhbər, həm də bu komissiyanın sədridir. Eldar müəllim özü burada qazın idarəsinin rəisi olub. Biz burada 93-dən 2018-ə kimi burada bir kub qaz yandırmamışıq. Amma bizim adımıza bütün burada olan bir 150 ailənin adına qazı yandırıb, yəni qazı işlədib, biz istifadə eləmədiyimiz kimi onun hamısının dəyərini oradan yazıb götürüblər. Yəni elə bizim o korrupsionerin biridir. Əlimdə bir 20 dənə teleqram vurmuşam. Hələ bu günə kimi heç bir nəticəsi yoxdur. Siz indi kimdən şikayətçisiniz? Mənim şikayətim aparatın rəhbərindəndir. Qaçqın.com-da aparat rəhbəri var, Eldar Zeynalov. Yəni sevindik ki, Rövşən müəllim gəlib, bu işdə, bunu da yaxın ki, bilmirəm, necə, kim gətirib qoyub bu Eldar müəllimi, nə tər gətirib qoyub, heç kimə də, özə belə konkret deyə bilsən deyil, deyək, gəl qardaş, ürəyən hara istəyir, deyə əlində ara qəlbidi qoyub. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.